birinizi hoş gördüm. Çoxdan da hikayə tipli post paylaşmırdım. Eləcə də izləyicilərin istəyinə görə dedim ki, sizinlə bir şeylər paylaşım. Deməli belə. Bir gün müəllim tələbələrinə sual verir. Nəyə görə münasibətdə olan insanlar mübahisə edərkən qışqırırlar və yaxud da səs tonlarını qaldırırlar və yaxud da bir-birinin sözünü kəsirlər. Tələbələrdən biri cavab verir. Çünki əsəbi insanın huzuru olmayan insandır, huzursuzdur. Tamam da, müəllim deyir. Axı adam yanındadır. Niyə qışqırsın ki? Niyə sözünü kəssin ki? Tələbələr bir çox fikir səsləndirirlər, amma cavablar müəllimi qane etmir. O zaman onlar xahiş edirlər ki, müəllim özü cavablandırsın sualını. Müəllim deyir, qışqıran insanın səbri tükənmiş insandır. Səbri tükənmiş insanın isə duyğuları incinmiş insandır. Və incinmiş insanlar arasında, ürəkləri arasında məsafələr yaranır. Bəs sevən insanlar, aşiq olan insanlarda necə tələbə sual verir? Müəllim deyir, biri-birini sevən insanlar səs qaldırmadan, qışqırmadan danışaraq məsələni çözürlər. Zamanla hər iki tərəfin hissləri böyüyərsə, pıçıltıya keçərlər və bir az daha zaman keçdikdən sonra pıçıltıya da ehtiyac olmaz. Çünki onlar biri-birini baxışlarla anlamış olurlar. Bu da o deməkdir ki, hər iki insanın ürəyi birləşib bir olubdur. İnciklik duyğusu ən təhlükəli duyğu sayılır. İnciklik duyğusundan dolayı insanların ürəkləri arasında elə böyük bir məsafələr yaranar ki, bir gün geriyə dönüş etmək istəsə belə, oraya gedən yol itmiş olur.